Azərbaycanın baş epidemiologu İbadullah Ağayev jurnalistə verdiyi cavabla müzakirələrə səbəb olub. Unikal Orqun əməkdaşı baş epidemiologla əlaqə saxlayıb, o isə hazırda paytaxtda deyil rayonda olduğunu bildirib. Rahat eləyən Famil Fərhadoğludur, Unikal Orq xəbər portalından. Mən Bakıda yoxam, mən rayondayım. Heç nədən də xəbərim yoxdur, kətdə oturmuşam. Nə televizorum var, nə internetim var, heç nə oturmuşam. Kətdə o, heç nədən xəbərim yoxdur, valla. Ibadullah Məlmaxı, siz baş epidemiologsuz, yəni sizin xəbəriniz yoxsa bəs kimin xəbər olacaq? Yox, mən baş epidemiolog olanda nə olar, mən də adamam da, mən getmişəm də, mənim də rayonda qohumum, əqrəbəm var, hamısı var orada. Başa düşdüm rayondasınız, yəni maraqlanmırsınız ki, ölkədəki epidemioloji vəziyyət nə yerdədir? Ay, oğlum, niyə maraq, xəstələnmişəm, ölməliyəm, orada da mənim qohumum xəstəm var, ölüb getmişəm də, neyinim? Sizdən gəlin də Səhiyyə Nazirliyinə zəngəliyin, təbbə zəngəliyin. Qeyd edək ki, tibb elmləri doktor olan İbadullah Ağayev 1992-ci ildən Azərbaycanın baş epidemioloqu postundur.